Hörmətli izləyicilər, mən Kamil Qasımov bloger olaraq Gəncə şəhəri Heydər Əliyev prospekti 32 saylı orta məktəb qarşısında bu qəzalı vəziyyətdə ağacı çəkib göstərmişdim. Yenə də çəkib göstərirəm. Rəsmi olaraq müraciətimi eləyirəm ekologiya. Amma ekologiyadan heç bir nəticə yoxdur. Bax bu ağac qəzalıdır. Burada da uşaqlar məktəbə gedib gəlir. Bax hər an demək olar ki, burada bu ağac aşa bilər. Biri burdadır. Dəfələrcə müraciət etsəm də Gəncə şəhər 10 saylı ekologiyadan heç bir nəticə vermir, heç bir köməklik göstərmir. Bu da təhlükədir. 32 saylı orta məktəb direktoru tərəfindən də müraciət olunubdur rəsmi, amma heç bir köməklik göstərilmir. Gələ burada bir hadisə ola, ondan sonra gəlib bir baxarlar. Bax hal-hazırda yoxsa qəzalıdır, ağac qupqurudur. Bir küləkdə ağac aşacaq. İndi ikincini göstərəcəm. İkinci ağac da budur. O məktəbin qarşısındadır. Hər gün bir butağı düşür. Bax görürsüz. Düz məktəbin qarşısı. Altında nəqliyyat vasitələri dayanır, vətəndaşlar durur. Ostanovkada yerləşir burada. Vətəndaşlar avtobusa da minirlər. Görürsüz nə günlər. Bunu gəlib nə yaşıllaşdırma, nə də ekologiya tədbir görmür. Özgə vaxtı orada burada ağaçlar kəsilir. Onlara heç nəzarət eləyən yoxdur. Bax heç buna bir rəy vermirlər. Görürsüz vətəndaşlar bax burada avtobusa minir ağacın altında. Bu da təhlükədir. Xahiş eləyirik aidiyyatı orqanlar təcili şəkildə bu ağaçlara qulluq eləsinlər, bu ağaçlar çıxarılsın və yenisi əkilsin bura, təzəsi. Diqqətiniz üçün təşəkkür edirəm.